Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistan Silahlı Qüvvələri yenidən atəşkəsi pozub. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə iyulun 5-ci gecə saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Qəlbəcər rayonunun Yuxarı Ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susturulub. Müdafiə Nazirliyinin müvafiq əmrinə əsasən Bakı Qaz Tikinti Detal Zavodunun bazasında yaradılan N hərbi hissəsi Azərbaycan ordusunda mövcud tank və zirehli avtomobil texnikasının, raket, artilleriya silahlarının müharibə və sülh şəraitində əsaslı təmiri üzrə ixtisaslaşdırılıb. Nazirlikdən bildirilib ki, təmir zamanı texnoloji ardıcıllığa riayət olunur, texnikanın mühərrikinə, hərəkət hissəsinə, rabitə avadanlıqlarına və silahlarına tələb olunan qaydada zəmanət verilir. N hərbi hissəsinin tərkibində fəaliyyət göstərən və yeni istifadəyə verilən silah təmiri sexində əsasən raket, artilleriya silahlarının, onların avadanlıqlarının, geri təpmə qurğusunun və digər hissələrinin təmiri təmir texnologiyasına uyğun həyata keçirilir. Sexdə təmir olunan bütün silahlar təmirdən sonra poligon sınaqlarında atışla yoxlanılır. Ermənilər Qaragör istiqamətini minalayıblar. Məlumatı Ermənistanın Hrapark nəşri yazıb. Nəşirdə qeyd olunub ki, vəziyyət o qədər narahatlıq doğurdu ki, yerli ordu korpusu Görusun Xoznavr kəndi ərazisinə təxminən 1 kilometr uzunluğunda mina döşəmək qərarına gəlib. Xəbəri keçmiş icma başçısı Varo Qriqoryan da təsdiqləyib, lakin o əlavə şərh verməyib. O da məlum olub ki, minalamayla bağlı yerli əhaliyə heç xəbərdarlıq da edilməyib. Yerli sakinlər bu barədə kənddə atın minaya düşməsindən sonra məlumatlı olublar. Ermənilər ərazini minalamağa əsas bunu gətiriblər ki, güya Qaragölün ərazisində məskunlaşan azərbaycanlıların qarşısında Ermənistan sərhədi müdafiəsizdir və onlar maneəsiz Sisyana qədər gedib çıxa bilərlər. Zəngilan Hava Limanına ilk təyyarə eniş edib. Video kadrları Milli TV yayıb. Uçuşların sınaq məqsədli olduğu deyilir. Xatırladaq ki, hava limanının tikintisinə 2021-ci ilin aprelində başlanılıb. Terminalda son işlər bu ilin avqustunda başa çatdırılacaq. Yapsınırlar, sift elədilər. Ya sift Dünən TikTok sosial şəbəkəsində baltayla metroya düşərək cinsi azlıqları təhdid edən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin bölmə rəisi Zeynil Hüseynov bildirib ki, həmin videonu paylaşan şəxs 39 yaşlı Roman Məmmədovdur. İlkin dindirilmə zamanı Məmmədov törətdiyi xuliqanlıq əməlini itiraf edərək bu tip videoları sosial şəbəkədə məşhurlaşmaq məqsədi ilə çəkdiyini, fərdi qaydada təmir tikinti işləri ilə məşğul olduğunu və uzun müddətdir ki, digər ustalar kimi təmir alətləri ilə metrodan istifadə etdiyini deyib. Bəs kəsici, deşici və küt alətlərlə metroya daxil olmaq nə qədər düzgündür? Zeynil Hüseynov bildirib ki, insanlar ictimai nəqliyyatdan, avtobusdan eləcə də metrodan istifadə edərkən üzərlərində olan belə təsərrüfat alətləri ilə işə gedib gəlirlər. Metrodakı müşahidə kameralarına baxdıqda həmin şəxslərin gündəlik olaraq əşyalarının polis əməkdaşları tərəfindən yoxlanıldıqdan sonra metroya daxil olması görünür. Odur ki, belə əşyalarla metroya daxil olmaq xidmətdə olan polis əməkdaşının nəzarətinin zəif olması anlamına gəlmir.
Müğənniyə Roza Zərgərlinin oğlu George Qafarova Prezident İlham Əliyev mənzil hədiyə edib. Bu barədə George özünün sosial media hesabında paylaşım edib. Prezidentin George'a ev hədiyə etməsi sosial mediada geniş səs-küyə səbəb olub. Məsələ aydınlıq gətirən Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi bildirib ki, George Qafarovun dövlət tərəfindən mənzillə təmin edilməsi qanunvericiliyə uyğun olaraq həyata keçirilib. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinə təqdim edilmiş və Suraxanı rayonu 2 saylı uşaq evindən 2002-ci il martın 11-də verilmiş arayışda onun 2005-ci ildə ümid yeri uşaq sığınacağından Suraxanı rayonu 2 saylı uşaq evinə yerləşdirildiyi qeyd edilib. George Qafarov 282 saylı orta məktəbin 9-cu sinifini bitirib və uşaq evində yaşadığı müddətdə heç bir yaxın qohumu ilə əlaqəsi olmayıb. Evlatlığa verilmə prosesi 18 yaşındakı olan uşaqlara şamil edildiyi üçün 1995-ci il təvəllüdlü George Qafarov rəsmi olaraq evlatlığa verilməyib. Qeyd olunanları nəzərə alaraq Dövlət Uşaq Müəssisəsinin məzunu olaraq 2022-ci il tarixində Abşeron rayonunda yerləşən yeni yaşayış kompleksində bir otaqlı mənzil təqdim olunub. Xatırladaq ki, George və qardaşı Gerard anasını itirdikdən sonra 2 saylı uşaq evində qalıb. Daha sonra müğənniyə Roza Zərgərli onları evlatlığa götürüb. Azərbaycanda Qurban Bayramı namazının qılınacağı vaxt açıqlanıb. Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının yaydığı məlumata görə, Amiyanın Şamaxı Astrofizika Rəsədxanasının hesablamalarına əsasən Azərbaycan üfüqündə hilalın görünməsinə uyğun olaraq Qurban Bayramı Zülhiccə ayının 10-una miladi təqvimlə 9 iyul tarixinə təsadüf edəcək. Qurban kəsimi 9 iyul tarixindən başlayaraq 3 gün davam edə bilər. İyul ayının 9-unda məscidlərdə bir bayram namazları qılınacaq. Rusiyalı general vəzifəsindən sui-istifadə etdiyi üçün saxlanılıb. Məlumatı Moskva İctimai Monitoring Komissiyasının icraçı katibi Aleksey Melnikov yayıb. Verilən məlumata görə həbs edilən general Sergey Umnovdur. O, Daxili İşlər Nazirliyinin köməkçisidir. Umnov əvvəllər Nazirliyin Sankt-Peterburq baş komandanına rəhbərlik edirmiş. Hazırda o, Moskvanın Petrovkadakı müvəqqəti saxlanma məntəqəsində saxlanılır. Məlumatlara görə, Sankt-Peterburqda Daxili İşlər Nazirliyinin 3 generalı və bir sıra polisləri vəzifə səlahiyyətlərindən sui-istifadə etdiyi üçün həbs ediliblər. Rusiya Qazaxıstandan Avropaya neft tranzitini bağlayıb, bu barədə məlumatı Interfax yayıb. Interfax'ın verdiyi məlumata görə Xəzər Boru Kəməri Konsorsiumu Novorossiysk Primorye rayonu məhkəməsinin qərarı ilə dəniz terminalının fəaliyyətini 30 gün müddətinə dayandıracaq. Səbəb isə Roskomnadzor tərəfindən təhlükəli istehsalat obyektlərinin texniki vəziyyətinin və onların istismarı zamanı ekoloji tələblərə uyğunluğun qiymətləndirilməsi zamanı aşkar edildiyi iddia edilən pozuntular olub. Xəzər Boru Kəmər Konsorsiumu Qazaxıstan neftinin əsas ixrac marşrutudur və boru kəməri ilə nəql olunan həcmin 80%-dən çoxunu təşkil edir. Kəmərin gücü ildə 67 milyon ton neftdir. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyulun 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 30-34, Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civəsini təşkil edəcək, nisbi rütubət isə 50-55% olacaq. Azərbaycan rayonlarında da sabah hava yağmursuz keçəcək, lakin bəzi yerlərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 31-36, dağlarda gecə 8-13, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.